Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Bugün saat 17 radələrində Ermənistan Silahlı Qüvvələri tərəfindən Ağcabədi rayonunun Haramıdüzü adlanan ərazisi və Yuxarı Qiyamətdinli kəndi ağır artilleriyadan intensiv atəşə tutulub, top mərmilərinin partlaması nəticəsində mülki infrastruktura ciddi ziyan dəyib. Bununla bağlı Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, hazırda prokurorluq əməkdaşları tərəfindən döyüş şəraitində mümkün olan bütün tədbirlər həyata keçirilir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.